Ağdam rayonunda geniş miqyaslı tikinti quruculuq işləri aparılır, kəndlər yenidən salınır. Rayon ərazisində yerdən qurulan yaşayış məskənlərindən biri də Xıdırlı kəndidir. Kəndin təməli 2022-ci il oktyabrın 4-də Prezident İlham Əliyev tərəfindən qoyulub. Ağdam, Füzuli və Xocavənd rayonlarında bərpa tikinti və idarəetmə xidmətinin mətbuat katibi Leyla Sarabi görülən işlərlə bağlı bildirib ki, Ağdam şəhərinin mərkəzindən 3 kilometr məsafədə yerləşən Xıdırlı kəndində 5093 nəfərin məskunlaşdırılması planlaşdırılıb. Layihələndirilən ümumi ərazi 418 hektardır. Kəndin salınmasının birinci mərhələsi üçün 170 hektar torpaq sahəsi ayrılıb. Birinci mərhələdə kəndə 2951 nəfərin köçürülməsi üçün 719 fərdi ev tikilir. Bu evlər 2, 3, 4 və 5 otaqlı olacaq. Evlərin hər birində torpaq və bünövrə işləri, 643 fərdi evin isə hörgü işləri tamamlanıb. Hazırda xarici və daxili bəzək işləri görülür. Həmçinin kənddə mərkəzi kommunikasiya sisteminin və yol infrastrukturunun da inşası davam etdirilir. Çoxfunksiyalı bina, ailə sağlamlıq mərkəzi, bayraq meydanı, klub icma mərkəzi, məktəb, uşaq bağçası, xalq sənətkarlıq emalatxanaları, satış köşkləri və bazarın tikintisi planlaşdırılır. Leyla Sarabi əlavə edib ki, Ağdamın Kəngərli kəndində isə 278 fərdi evin xarici tamamlama işləri başa çatdırılıb. Təməli 2022-ci il oktyabrın 4-də Prezident İlham Əliyev tərəfindən qoyulan Kəngərli kəndi Ağdam şəhərindən 6 kilometr məsafədə yerləşir. Kənddə 2544 nəfərin, yəni 632 ailənin məskunlaşdırılması planlaşdırılıb. Layihələndirilən ümumi ərazi 170,2 hektardır. Tikintinin birinci mərhələsi üçün 72,5 hektar torpaq sahəsi ayrılıb. Birinci mərhələdə 1279 nəfərin köçürülməsi üçün 2, 3, 4 və 5 otaqdan ibarət 292 fərdi ev inşa edilir. 292 evin hər birində torpaq, bünövrə, hörgü işləri tamamlanıb. 278 fərdi evin isə xarici tamamlama işləri başa çatdırılıb. Hazırda 94 fərdi ev üzrə daxili bəzək işləri görülür və mebel avadanlığı quraşdırılır. Kənddə həmçinin çox funksiyalı bina, tibb məntəqəsi, bayraq meydanı, klub icma mərkəzi, məktəb uşaq bağçası, xalq sənətkarlıq emalatxanaları, satış köşkləri və bazar kompleksinin tikintisi həyata keçirilir. Ağdam rayonunun Eyvazxanbəyli kəndi də yenidən qurulur. Kənddə birinci mərhələdə 1563 nəfərin köçürülməsi üçün 427 fərdi evin inşası planlaşdırılır. Bunun üçün 88,3 hektar torpaq sahəsi ayrılıb. İnşa ediləcək evlər 2, 3, 4 və 5 otaqlı olacaq. 10 evin 2 mərtəbəli olması nəzərdə tutulur. Kəndin layihələndirilən ümumi ərazisi 300 hektara yaxındır. Ümumilikdə Eyvazxanbəyli kəndində 4038 nəfərin məskunlaşdırılması planlaşdırılıb. Bu məqsədlə kənddə 1091 fərdi evin tikintisi nəzərdə tutulub. Kənddə məktəb, uşaq bağçası, çoxfunksiyalı bina, tibb məntəqəsi və digər obyektlərin tikintisi istirahət parkının salınması planlaşdırılıb. Burada əhalinin məşğulluğunun təmin edilməsi üçün zəruri tədbirlər görüləcək.